Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu şəxslərin maaşı 400 manatdan 2600 manata yüksəldi. Gələcəkdə dərman təminatının icbari tibbi sığorta çərçivəsində həll olunmasını hədəfləyirik. Report A istinadən xəbər verir ki, bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev yenilənmiş xidmətlər zərfinin təqdimat mərasimində çıxışı zamanı deyib. Sədr bildirib ki, bugün tibb müəssisələrində çalışan ixtisaslar üzrə həkimlərin orta aylıq əmək haqqı əvvəlki illərlə müqayisədə 400 manatdan 2600 manata dək yüksəlib. Bundan yüksək əmək haqqı alanlar da var, sədr vurğulayıb.